bu ev üçün mənə zəng eləyəndə deyərsiniz ki, evkalipt ağacı olan ev üçün yığmışam sizi. Şüvəlanda, dəniz yolunda, buradan dənizə 500 metr məsafə qalır. 5 sotda 250 kvadrat. Həyət evi, dəyəri də 450 min manat start. Bu qiymətə təklif olunur. Bu həyət evində yenə jaluz elektron darvazalar. Jaluz darvazalar, elektron deyil. Elektron deyil, jaluz darvaza. Girişdə barbekü yerimiz, mangalxanamız. 8-in 4-də hovuz. Filtrasiya sistemi olan 8-in 4-də hovuz. Bu evdə üstünlük bilirsən nədir? Bax, həyətin içindəsən də, heç bir tərəfdən heç bir pəncərə baxmır. Bax, gəl istəyirsən ortasında dayanaq, nə bilim, kənarında dayanaq. Pəncərə baxmır da. Rahat gir, çim, istirahat belə. Həyət başdan döşənli, yaşılı ərazisi də var. Burada yaymaqlarımız var. Dənizin səhər saat 5-də, 6-da, indi onu Bakılılar bilər, biz rayon uşağı yox. Səhər saat 5-də, 6-da dənizdən deyilər yol gəlir. Səhər tezdəndən sıxırsan evkaliptin aşağısına bir dənə kofevi dəmləyib oturursan, səni qəlir. Onsuz da 450 mini olub bu evi alan oğlanı. Özü çox yaxşı bilir kofein harada içici, hovuzda nətər tuğlanıcı, onu özü yaxşı bilir. Bəsə mən təsirat belə yaratmaq üçün, yəni, belə bir, 2 mərtəbəli 250 kvadrat ev. Girirəm sağda, mətbəx görürəm. Solda geniş, yəni daha yəni əməlli başda geniş qonaq otağı görürəm. Bizi izləyən izləyici, sən də öz evini, torpağını bizim vasitəmizlə reklam edə bilərsin. Özdə heç neçə işləyir, heç neçə. Bizdə reklam ucuz olur, həm də effektli olur. Niyə görə? Bizim YouTube səhifəmizin 51 min takipçisi var. Azərbaycanda, Rusiyada, Türkiyədə, bütün ölkələrdə baxılır. 22 milyona yaxın baxışımız var. Statistikamıza girin, baxın. Mən deyərdim ki, Bakıda ən böyük YouTube səhifəsi bizdədir. Burada nəsə yanır son deyək. Və burada belə bir otaq, kombi otaqı, qalxır ikinci mərtəbəyə. Həmin. Hərəkət eləmək lazımdır, kardiyo. Yağları əritmək lazımdır. Hədə bu nə bir canlı? Son rəsmi yerdə. Bu vaxt belə bir otaq. Bizim arkadan, pənzərdən baxıb görə nə görsəniz? Mən həmşə evlərə gələndim, pənzərlərə açıb baxam. Sonra, ikinci mərtəbəliyim. Bu yaxşı, uşaqlar zaten ətrafında gəzəndə yıxılmaz, gəlməz. Burada belə bir... Santar bu uşağımız. Ruzi demişkən evimiz çox gözəldir. Bizim bir cavan əməkdaşımız var Qəbələdə, Ruzi.
Allah canını sağ versin. Hem şey deyir ki, evimiz, evimiz. Yağış da başladı. Bak, bu bərəkət. Bu bərəkətdir. Qonşular da bağatı qonşulardır. Maşallah. Mən sənə dedim ki, telefonu oraya qoyma. Bak, yağış da islanır. Və burada belə bir otaq, bu otağında sanitar boşalı var. Dəm, stav 450 min manat, 250 kvadrat tikili, 5 sonda hovuzlu, yay mətbəxli, evkalipt ağaçlı. Şuvalanda, dəniz yolunda. Zəhlərinizi gözləyirəm. Kanalımıza abunə olmayı unutmayın. Kəndinizə iyi bakın. Sağ olun.